Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, Yusif Məmmədəliyev adına 31 nömrəli tam orta məktəbdə olub, pedaqoji kollektivlə görüşərək müəllimləri peşə bayramı münasibəti ilə təbrik edib. Görüş zamanı icra başçısı müəllim peşəsinin cəmiyyətdəki müstəsna rolunu yüksək qiymətləndirib. O bildirib ki, müəllimlik sadəcə bir peşə deyil, millətin gələcəyini, dövlətin inkişafını şərtləndirən ən ali və müqəddəs sənətdir. Bugünkü gəncliyin savadlı, vətənpərvər, bilikli yetişməsində müəllimlərin əməyini heç nə ilə ölçmək mümkün deyil. Siz cəmiyyətin ən dəyərli insanlarısınız. Sizin üzərinizdə böyük bir məsuliyyət var. Gələcəyimizin uğurları, ölkəmizin tərəqqisi, Sumqayıtın inkişafı, həmçinin ailələrimizin rifahı da birbaşa müəllimlərin yetişdirdiyi nəsillə bağlıdır. Mən hər birinizi səmimi qəlbdən təbrik edir, fəaliyyətinizdə yeni uğurlar arzulayıram deyə Zakir Fərəcov bildirib. Zakir Fərəcov həmçinin Sumqayıtda təhsil sahəsində görülən işlərdən danışıb. Qeyd edib ki, şəhərdə bir sıra yeni məktəb binaları tikilib, mövcud təhsil ocaqları əsaslı şəkildə təmir olunub. Tədris mühitinin müasir standartlara uyğunlaşdırılması istiqamətində ciddi addımlar atılıb. Şəhər rəhbəri vurğulayıb ki, müəllimlərin peşəkarlığı və zəhməti bu inkişafın mühüm təməl daşlarından biridir. Məktəbin direktoru Leyla Əliyeva çıxış edərək diqqətə çatdırıb ki, Yusif Məmmədəliyev adına 31 nömrəli tam orta məktəb 1984-cü ildən fəaliyyət göstərir. Hazırda burada 1661 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 126 müəllim məşğul olur. Ötən tədris ilində məktəbin şagirdləri mühüm uğurlara imza atıblar. 79 nəfər ali məktəblərə qəbul olub. Onlardan 3-ü 600-dən yuxarı bal toplayaraq yüksək nəticə göstərib. Müəllimlər icra başçısının məktəblərinə gəlişini böyük qürur və motivasiya kimi dəyərləndiriblər. Onlar qeyd ediblər ki, şəhər rəhbərinin pedaqoji kollektivlə görüşməsi, fikirlərini bölüşməsi, təcrübələrini dinləməsi həm müəllimlərin əzmkarlığını artırır, həm də tədris prosesində yeni hədəflərə doğru yol açır. Beləliklə, Zakir Fərəcovun 31 nömrə məktəbə səfəri müəllimlər üçün yadda qalan bir bayram hədiyyəsinə çevrilib. Bu görüş bir daha göstərib ki, müəllimlərə verilən dəyər, onların zəhmətinə göstərilən diqqət cəmiyyətin hər tərəfli inkişafının əsas şərtlərindəndir. Şəmstan Fikrətli, Elbrus İsmailov, Bugün informasiya proqramı üçün.